Çox gözəl. Əziz bacı qardaşlar, indi isə gəlin bir Davud Peyğəmbərin zəburundan dinləyək. Saqqallardan həm xeyir dua, həm də icazə istəyirəm. Əziz məbəd, əziz bacı qardaşlarım, baxın, bayaqdan bacılarımız ilahı oxuyurlar. Onlar ilahı oxuya-oxuya mən fikirləşirdim ki, bilirəm ki, bax, burada gələn insanlar var. Uzun illərin iman eləyənləri var, ilk dəfə olanlar var, bir ilin imanlıları var və eləcə də 20-25 ilin iman eləyən insanları var. İçimən qarışıq burada hamımızın isteği var. İçimən qarışıq hamımızın arzusu var. İçimən qarışıq fikirləşirik ki, görəsən bizim gələcəyimiz, talihimiz, yəni bu şeyləri biz özümüzdə araşdırırıq. Amma sizə bir şey demək istəyirəm ki, bizim arzularımız, bizim talihimiz Allahın yazısındadır və Rəbbin əlindədir. Bax, mən bilirəm ki, bura gələn insanlar, biz hamımız bir ümidlə gəlmişik. Mən bilirəm ki, biz bura gəlmişik ki, nəsə Allahdan bir vəhiy alaq, nəsə Allahdan bir söz eşidək, kimsə inamla gəlib İsa Məsihdən nəsə bir şey istəyəcək, kimsə xəstəliyi üçün gəlib, kimsə gəlib ki, İsa ona təsəlli versin, kimsə vəziyyəti ağırdır, çətinlikdədir, ruzu bərəkət üçün gəlib, kimsə də gəlib yorulub bu dünyadan, kədər içində, yorğun içində, yük içində bu məbədə gəlib. Hər kəsən bir ürəklə gəlib, bunu da Allah görür. Amma mən bilirəm, buna əminəm ki, Tanrı səninlə danışacaq. Sual çıxır, Sübhan qardaş, sən bunu hardan bilirsən? Çünki sizinlə danışmamışdan öncə mənimlə danışıb. Və mənə də deyib ki, bunu hazırla, xalqa deyərsən. Çünki vasıtaları, təlim verənləri Allah bura ona görə qoyur ki, biz onun sözünü insanlara çatdıraq. Və indi isə bizim həyatımızda sınaq dövrləri olacaq. Sizin hamınıza bir şey deyim. Həmişə həyatımızda hər şey düz getmir. Həmişə həyatımızda günəş çıxmır. Yağış da olur, tufan da olur, xoş günlər də olur, sakit dövrlər də olur, kardioqrama kimi qalxıb yenişlər də olur. Ona görə ola bilər ki, kiminsə qabaqda sınağı olacaq, Allah bizə müqəddəs kitab vasitəsilə xəbərdarlıq eləyəcək. Mən ona görə də bu vaazı hazırlamışam. Mənim söhbətim olacaq Saul və Davud haqqında. Yəqin ki, siz Saulla Davudu tanıyırsınız. Müqəddəs kitabda bu iki şəxs haqqında oxumusunuz. Amma indi öncədən mən istəyirəm ki, bu məlumatı verməzdən qabaq bir müqəddəs kəlamdan bir ayə oxuyaq. Biz imanlıyıq. İmanlıya iman lazımdır. İmanlı isminə yaraşır mərhəmətli olmaq. İmanlı isminə yaraşır xeyirxah olmaq, bağışlayan olmaq və məsihçilər bu həyat tərzini yaşamalıdırlar. Amma bütün bunlardan öncə müqəddəs kitab bizə güclü bir ayə yazır. Və mən istədim ki, gəlin biz hamımız bu ayədə iştirak edəyik. Yatmışlar oyansın, fikir düşüncələri başqa yerdə olanlar bura qayıtsın. Çünki İsa Məsih İncildə bizə güclü və təsirli bir ayə deyir. İsa deyir ki, qulağı olan eşitsin. Ona görə istərdim ki, bir yerdə gəlin bu yerləri oxuyaq. Peter 1. 4-cü fəsil 8-ci ayə. Hər şeydən əvvəl bir-birinizi canı dildən sevin. Çünki məhəbbət çox günahı örtər. Aleluya. Bu ayənin içində bal var da, yəni elə bir güc var ki, insan oxuyur, həm təsəlli tapır, həm ifşa olur, həm hərəkətə gəlir. Həm də başa düşürsən ki, Allah mənə deyir ki, hər şeydən əvvəl, yəni mənim duamdan da əvvəl, mənim ibadətimdən də əvvəl, mənim yaxşı insan olmağımdan da əvvəl, mənim imanlı ismini daşımağımdan da əvvəl, hansısa bir vəzifə, bir statusa malik olmağımdan əvvəl Allah bizdən məhəbbət istəyir. İndi isə mən qaydıram vaazımın adına. Davud və Saul. Saulun cübbəsinin ətəyinin parçası əllərimdədir. Əziz bazı qardaşlar, mən bu vaazın adını bir daha təkrar edirəm. Saulun cübbəsinin parçası əllərimdədir. İkinci vaazımın ismi isə budur. Subut sənin əlində olanda sən nə edəcəksən?
Mən vaazımın əvvəlində danışanda girişdə deyirdim. Ola bilər ki, qabaqda bizi sınaq gözləsin. Və Allah müqəddəs kitabda Saul'la Davudun həyatını elə-belə yazmayıb. Siz bir şey bilin ki, bu kitaba şübhə edənlər üçün cavab olaraq bir ayə var. Bütün müqəddəs yazılar Allah'tan ilham alıb. Yəni Allah'tan ilhamlanıb. Necə ki, qardaşlarımız var, burada şeir deyirlər, yazırlar, onlar ilhamlanırlar. Onlarda o ilhamlanma baş verəndə onlar yazırlar. Müqəddəs kitab bizə deyir ki, bütün bu yazılar Allah'tan ilhamlanıb. Yəni Allah'ın ruhu girib o insanların içinə, onlar ilhamlanıb başlayıblar yazmağa. Buna şübhə yoxdur. Təlim, təksib, salihlik üçün faydalıdır ki, iman edən bəndələr Allah'ın adamları kamil olsunlar. İndi isə bizim həyatımızda bizim kamil olmağımız üçün, müxtəlif vəziyyətlərə düşəndə, oradan düzgün çıxmağımız üçün, qalib olmağımız üçün bu yer kəlamda yazılıb. Saul və Davud. Saulun cübbəsinin parçası əllərimdədir. Əziz bazı qardaşlar, biz bilirik ki, Saul İsrailin ilk padşahı idi. Saul olmazdan qabaq İsraildə bir müddət hakimlər zamanı olub. Xalqı hakimlər idarə edirdi, xalqı hakimlər mühakimə edirdi, xalqın rəhbərləri hakimlər idi. Və çox vaxt hakimlər vasitəsilə rəb xalqına qələbələr verirdi. Amma hakimlər yerini oxusanız, müqəddəs kəlamda görəcəksiniz ki, 5 təxminən, səhv eləmirəmsə 4 və 5 dəfə yazılıb bu ayə. Yəni hakimlər yerinin mərkəzi ayəsidir. O vaxtı İsraildə padşah yox idi, hər kəsən gözündə doğru olanı eləyirdi. İnsanın həyatında Allah'ın səltənəti, Allah'ın padşahlığı olmayanda insan özündən yanlış qərarlar verir, özünün talihini müəyyən eləyir və insan yanlış addımlar atır. Bugün biz çıxaq dünyaya baxaq, bugün insanların həyatında Allah olmadığı üçün onlar caduya, falçıya, ulduz falına və başqa şeylərə addım atırlar. Niyə? Çünki onların həyatında Allah yoxdur. İsraillərin həyatında padşah yox idi, ona görə də hər kəsən öz gözündə doğru olanı edirdi. Dayanaq öz gözümüzdəkini yox, Allah'ın gözündə doğru olanı edək. Davud kim idi? Davud bilirsiniz ki, çoban olub, Allah onu şahlığa məhs eləyib və günlərin bir günü Allah'ın ruhu Davudla olduğu üçün Qaliyaf adlı bir igid cəngavər, boy buxunlu, İsrail xalqından hündür, öz xalqından da hündür, çıxır İsrail xalqının önünə orduya meydan oxuyur. Deməli, müqəddəs kitab bizə yazır ki, 40 gün, 40 gecə söyür təhqir edir, meydan oxuyur və deyir, aranızda bir kişi yoxdur ki, qabağıma çıxsın. O vaxt İsrailin padşahı artıq ilk şahı Saul idi. Saul elə belə oğlan olmayıb. Saul da döyüşçü olub. Qabağından qaçan oğul da olmayıb. Onun oğlanları var idi, Jonathan. Onlar tək çıxanda döyüşə ən aşağısı bir 50-60 nəfəri öldürürdülər. Yəni onun igid oğlan olublar. Amma görün indi Qaliyaf kim olub ki, cəsarət eləyib onun qabağına bir oğlan, bir nəfər İsraildən çıxa bilməyib. Bu xalq üçün rüsvayçılıq idi. Davud deyir ki, o kimdir? O nə kimdir ki, İsrailin Allah'ının ordusuna meydan oxuyur. O bizim Allah'ımızı təhqir edir. Var olan Allah'ı, bugün dünyada elə insanlar var ki, bizim iman etdiyimiz İsa Məsihi təhqir edirlər. Ona xaçpərəstlərin Allah'ı deyirlər, ona atası bilinməyən də deyirlər, ona alçaldıcı ifadələrlə yanaşan insanlar var. Mən buradan ekrana üzümü tutub bunu deyirəm, ehtiyatlı olun. Allahla zarafat olmaz, Allah'a küfür etməyin. Çünki siz onu tanımırsınız. Yazılıb 600'dən çox qanun olub, Tanrının Allah'ına küfür etmə. Ona görə də insanlar bunu bilmirlər və bu yanlış addımları atırlar. Çünki həyatlarında padşah yoxdur, hər kəsən öz gözündə doğru olanı eləyir. Mən isə qaydıram vaazımın adına. Saulun cübbəsinin ətəyi mənim əllərimdədir. Və sübut olanda sən nə edəcəksən? Sual. Günlərin bir günü görəndə ki, Davud çıxır Qaliyafın önünə, çünki o cəsarəti, o hünəri Allah'tan alır. O çıxır Qaliyafın önünə, əlində də sapan, nizə olmur, qılınc olmur. Sadəcə bir dənə adi bir
sapan da olur. Fırladır onu, düz atır Qalyafın alnından. Qalyafın alnına deyir, Qalyaf yıxılır yerə, məhv olur, qələbəni Allah verir. Mən burada dayanıram, məclisə bunu demək istəyirəm. Əziz bacı qardaşlarım, biz bir şey unutmamalıyıq ki, Davud cəsarətli olub, igidlik göstərib, döyüşdə qalib olduğu üçün Allah onu seçmədi. Allah onu seçdi və ona qələbə verdi. Biz hamımız kəlamı oxusaq, görüb başa düşüb anlayacağıq ki, biz dünyada ikən əhəmiyyətsiz, o qədər də dəyərsiz, bizə yuxarıdan aşağı baxılan insanlar olmuşuq. Kimsə sadə olub, kimsə fəhli olub, kimsə savadı olmayıb. Şəxsən mənim özümə deyiblər ki, qohumların içində səndən bu uşaqdan adam olmayacaq, bu avaradır. Amma bu günləri Allah elə yüksəldib ki, insanlar gəlib bizdən məsləhət alırlar, bizə hörmət qoyurlar. Bu mənim qazandığım deyil, bu İsa Məsihin mənə verdiyidir. Ona görə mən yaxşı olanda məni seçmədi, mən günahkar ikən məni o sevdi. Ona görə sən də indi günahkarsan, hər kimsən, hansı vəzifəni daşıyırsansa, bilginən ki, Allah səni sevir. Saul eşidir ki, Davud Qalyafı öldürüb, xalqın arasında bayramdır. Qadınlar rəqs eləyirlər. Bayramdır da, zəfəri qeyd eləyirlər. Yaxşı, yadımızdadırsa 44 günlük davada bizim xalqımız zəfər çaldı. Meydanlarda, çöllərdə, bayırlarda insanlar nə edirdilər? Çalıb oynayırdılar da. Hamımız deyirdi ki, şükür Allaha ki, torpaqlarımız qayıtdı. Biz zəfəri qeyd edirdik. İsrail xalqı zəfəri qeyd edirdi. Qadınlar, uşaqlar hamısı düşüb ortaya oynayırdılar. Xalqın içindəki olan insanlar deyirdilər, Saul qırdı minləri, Davud isə 10 minləri. Yəni Davudun adı Saulun adından üstün qoyulur. Saul da padşahdır, indi xalqın içində işləyənlər var da. Söz gəlir, çatır Saula. Bilirsən nə olub? Nə olub? Davudu izzətləndirirlər. Və həmin gündən sonra bizə kəlam deyir ki, Saul Davuda çəp-çəp baxır. Yəni artıq ürəyində qısqanclıq oyanır və Davuda göz qoyur ki, birdən qabağa gedər, mənim taxtıma, səltənətimə sahib olar. Nifrətdən də sonra ölüm. Və bir günləri kəlam bizə deyir ki, 3000 seçmə əskərlə, xüsusi təyinatlı ilə hazırlanmış vəziyyətdə Saulun ordusu Davudu təqib edir. İndi mən də bilsəm ki, 3000 adam üstümə gəlir, 3000 yoxa bir 40 nəfər üstümə gəlir, qoyacam da üstünə. İnsana baxın. Davud da bilir ki, bunu təqib edirlər. Saul düşüb bunun peşinə, yəni bunun izindədir. Kəlam bizə deyir ki, Davud qaçır, gizlənir, bilirsiniz harada? Bilirsiniz harada gizlənir? Mağaranın içində. Saul gəlir orada, ordusu ilə məskən salır. Kəlam bizə deyir ki, o səhranın adı Eni-Gedi səhrasıdır. Mən bunun ismini atmaq istəyirəm sizə. Eni-Gedi bulaq deməkdir. Səhrada olan bulaq. Amma indi bunu deməyəcəm, burada dayanacam. Qayıdıram təzədən Saulla Davuda. Kəlam bizə yazır ki, Davud şah idi və o yer səhralıq idi. İndi hamının gözünün qabağında bu işi görmək istəməsə də, kəlam bizə deyir ki, Saul gedir ayaq yoluna. Doğrudan deyir. Və şahların da paltarı var idi, uzun paltar. Onlar cübbə geyinərdilər. Yəni bir çiyinlərinə şahlıq libasını atardılar. Çox şaxdı gedir, girir mağaraya. Mağaranın da içində sən demə, Davud və ətrafında olan insanlar gizləniblər. Saul gəlir, bilmirəm, yəqin ki, belə olub da, cübbəsini çıxardır, haradasa qoyur. Davud ayağa qalxır, gedir yavaş-yavaş Saulun cübbəsinin ətəyindən bir parça gəzir. Mən qaydıram vaazın adına, Saulun cübbəsinin ətəyi mənim əllərimdədir. Və sübut olanda sən nə edəcəksən? Allah hər birimizin ürəyinə baxır. Mağara bizim həyatımızdır. Mağara bizim düşdüyümüz vəziyyətdir. Mağara o yerdir ki, düşmən bizi təqib edir. Kimsə səni bəyənmir, kimsə sənə xor baxır, kimsə sənin ayağının altını qazımaq istəyir, kimsə səni öldürmək istəyir. Allah səni ayırıb özü üçün, Tanrı səni məhz edib, gözü götürməyən insanlar var bu həyatda.
Və bu hamımızın başına gəlir. İndi Davudun ətrafında olanlar biz nə edirlər? Deyirlər ki, Davuda, deyib bu gün Allah səni açmışdı da Davud. Allah sən demişdi də düşməni bu gün sənə Allah təslim edib. Budur da bundan oyanası var. Vur öldür də bununla da məsələ bitsin. Hər bir liderin başında müəyyən qədər insanlar olur. İstəyirsən vəzifə sahibi olursan, mütləq yanında bir 5-10 nəfər olacaq. Yaxşı, ruhani həyata gəldikdə, pastor olursan o, başında bir 5-10 nəfər olacaq. Vaazçı olursansa o, xalq səni dinləyir, ətrafında adamlar olacaq. Hansısa bir şirkətin, hansısa bir missiyanın rəhbəri olursan ol, sənin başında adamlar olacaq. Sən regent olursansa ol, sənin də ətrafında bir 4-5 nəfər adam olacaq. Həmin vaxtda biz çox diqqətli olmalıyıq. Kimin məsləhətinə qulaq asırıq. Bizə ətrafdan deyəcəklər. Deyək, səni sevməyən, bəyənməyən, sənə qarşı çıxan insandır da. Hə? Bu səni sevmir də. Düşüb də əlvə. Onun günahı sənin əlindədir. Parçanın ətəyi, onun ayıbı, onun günahı ola bilər. Düşüb sənin əllərvə. Vaxtı fürsətdir, istifadə elə. Çıx, cavabını ver də, nə deyəmmisən? Xalqa gəl, biyabır olsun, bu hərəkətlə onu sustur. Sizə bir sual verəcəm. Sizcə bu Allahdandır, yoxsa iblisdəndir? Bilirsiniz nəyə görə iblisdəndir? Mən sizə deyim. Çünki İsa Məsih bizə İncildə deyir ki, siz hansı ruhdan olduğunuzu bilmirsiniz. Biz bəzən cismani təbiətimizə, bu bədənimizə, günahlı təbiətimizə yer vermək istəyirik. Həmin anda partlamaq, həmin anda əvəz çıxmaq istəyirik. Amma biz dərk eləməliyik ki, Allah bizə müqəddəs kitabda belə bir ayə qoyub. Ey sevimlilər, heç kimdən qisas almayın. Allahın qəzəbinə yer verin. Çünki Rəbb belə deyir, qisas mənimdir, əvəzini mən verəcəm. İndi bir sualım var. Bir şey ki mən edirəm yaxşı olar, yoxsa Allah? Ona görə gəlin verək Rəbbin əllərinə də. İndi Davud düşüb Saul Davudun əlinə. Davud deyir, mən Rəbbin məhs olunmuşuna əl qaldırmaram. Qoy bu günah məndən yan keçsin. Çünki o bilirdi ki, Saulun məhs eləyən Allahdır. Baxın, biz imanlılar, bax burada oturan insanlar, İsa Məsihə iman gətirən insanlar, onların həyatında bir dənə möcüzə olur. Möcüzə bundan ibarət olur ki, müqəddəs ruh, Allahdan çıxan ruh, o imanlıları məhs edir. Yağ necə tökülür padşahların üstünə, tarixdə onlar məhs olunurdular. Allahın ruhu bizi məhs edir və bizə müqəddəs kitab yazıb ki, siz məhs olunmusunuz. Əgər mən və sən məhs olunmuşamsa, biz çox ehtiyatlı olmalıyıq ki, bir-birimizə toxunaq, onu söyək, təhqir edək, hətta problem böyüyəndə ona yumruq təpi yataq, biz düşündüyümüzü, nə etdiyimizi bəzən bilmirik. Allahın məhs olunmuşuna əl qaldırıb toxunmaq olmaz. Çünki onun arxasında dayanan Rəbdir. Amin. Davud bunu dərk eləmişdi, insanlara yox. Allahın ürəyinə qulaq asıb iradəsini etmişdi. Ona görə də Allah Davud haqda demişdi, ürəyimcə oğul, ürəyimcə oğul. Saul ayrılır, gedir, düşür ordusunun yanına. Davud çıxır təpənin üstünə. Deyir, ey atam Saul, bax, paltarvun ətəyinin bir parçası əllərimdədir. Gördün bunu? Sənin ətrafındakı insanlara niyə qulaq asırsan ki? Deyirlər ki sənə, mən sənə pislik etmək istəyirəm. Mən bu yerləri sadə dillə izah edirəm ki, bunu hamımız anlayaq. Davud Saula deyir ki, niyə qulaq asırsan onlara ki, sənə deyirlər, Davud sənin pisliyini istəyir. Yəni, ay Saul, mən ətrafıma qulaq asmadım, sən niyə ətrafını qulaq asırsan? Gəl biz Rəbbə qulaq asaq. Gəlin biz bu gündən etibarən Rəbbə qulaq asaq. Və Davud göstərir, bax, sənin paltarvun ətəyi əllərimdə idi. Mən səni öldürmək istəmədim. Səni mənə Allah təslim etdi. Amma mən sənə qıymadım. Çünki mən Rəbbin məhs olunmuşuna əl qaldırmaram. Mənim qardaşımın, mənim bacımın, mənə qarşı çıxan insanın günahı, ayıbı əllərimə düşəndə mən Davud kimi edəcəyəm, yoxsa yox.
İnsanlar bəzən kart oynayırlar. Doğrudan deyirəm sizə. Onlar kart oynaya, əllərində kozur saxlayırlar. Ki o hansı daşı gəlsə, onun qarşısında bunu qoyun. Yəni o mənim aybımı, günahımı atsa, səhvimi desə, ayağımın altını qassa, mən onun günahını, aybını kozur saxlamışam. Həmin anda qoyacağam onun qabağına və 1-0 mənim xeyrimə. Biz kart oynamağa gəlməmişik. Biz kart oyunçuları da deyilik. Biz qumarbazlar da deyilik. Biz imanlılarıq. Biz Allahın iradəsini etməliyik. Biz həmişə bağışa və mərhəmətə getməliyik. En gedi səhrada bulaq. Allah hamıya həyat verir. Allah Saula da şans verirdi. Neçə dəfə itaatsizlik etdi, Tanrı hətta onu padşahlıqdan rədd etdi. Yenə də Allah ona həyat və şans verir. Və sən də bu günləri sənə qarşı çıxan insana, ayağını qazan insana, səni bəyənməyən insana, səninlə yola getməyən insana şans və həyat ver. Çünki bu parçanın bir hissəsi o insanlar üçün değildi. O Saul üçün idi. Kiminsə səhvi, kiminsə günahı başqa insanlar üçün deyil, şəxsən onun özü üçündür. Çünki İsa Məsih belə deyir, əgər qardaşın sənə qarşı günah edərsə, get onu ifşa et. Bu yalnız ikinizin arasında qalsın. Amma Davud da bunu etdi də. Bu xalq üçün deyil, bu onun üçün idi. Və xoşbəxtçilik, bəxtəvərçilik də ondan ibarətdir ki, Davud onu əlində saxladı, dilində yox. Gedib cəmaata yaymadı. O mənim əlimdədir. Sübut mənim əlimdədir. Amma mən nə edəcəyim? Sən onu özünə göstər. O parçanı yandır getsin. Yandır onu getsin. Sən bundan istifadə etmə. Bu sənin silahın olmasın. Sənin silahın Rəbb Allah olsun. Amin. Əgərləri Allah mənim cübbəmin bir ətəyi Allahın əlində olsaydı, o məni mühakimə etməyə haqlı idi. Amma siz bilirsiniz ki, bizim paltarımızın cübbənin ətəyi onun əlində yox, bütün cübbə onun əlindədir. Yəni bir günahım yox, bütün həyatımın günahı onun əlindədir. Amma o məni öldürmədi. İsa zinakar qadını belə demişdi, get, mən səni mühakimə etmirəm. Get, yəni səni öldürmürəm. Allah En-Gedini hamımıza yaşatdı. Bu səhra, bu quraqlıq, həyat olmayan dünyada bizə bir bulaq verdi. O 3:16'dır. Allah dünyanı elə sevdi ki, vahid oğlunu qurban verdi. Bunu ona görə etdi ki, ona iman edən heç kəs həlak ölməsin. Hamısının əbədi həyat olsun. Məzmurda belə yazılıb. Yazılıb ki, əgər bizim təqsirlərimizi siyahıya alsaydın, bunun qabağında kim dayana bilərdi ay Allah? Bütün 42 yaşım var, bütün uşaqlığımdan bəri birə-bir Allah mənim günahlarımı siyahıya alsaydı, mən onun qabağında dayana bilməzdim və ona kağız, ona kompüter, ona kalkulator çatdırmazdı. Amma o bütün bunların hamısını cırdı attı, dedi, mən səni bağışlayıram. Çünki mən sənə görə öz oğlumu qurban vermişəm. Mən səni sevirəm. Və sən də öldürmə, həyat ver. Sən də onu Saula özünə göstər, insanlara yox. Qoy o sənin dilində deyil, əllərində olsun. Və sən əlində onu kozur və silah kimi saxlama. Sən yaşad və həyat ver. Çünki sən mənə məxsussan, mənim surətimdə yaradılmısan. Sənin qabaqda sınağın ola bilər və sən bu nümunəni götür, belə hərəkət et. Olub ki, mənim də həyatımda olub, belə insanın günahını görmüşəm ki, mən demişəm, bu mənimlə qəbrə gedəcək. Çünki mənim də aybımı Allah örtüb. Örtü, çünki məhəbbət bütün günahların üstünü örtür. Pakrivaldır onun adı Rus dilində. Adətən otaqda, evdə qadınlar
yatağın üstünü pakırvarla örtürlər. Onun üstü açıq qalanda o ayıb olar. Evə qonaq gələn kimi, kimsə qabaqcadan bilib, duran kimi səhər tezdən birinci yatağın üstünü örtürlər. Yataq aşkarda olmamalıdır. Bu ayıbın rəmzidir. Günah da aşkarda olmamalıdır. Bu ayıbın rəmzidir. Çünki məhəbbətdir yeganə ki, o bütün günahların üstünü örtür. Və sevən insan hər zaman bağışlamağa hazırdır. İndi mənim sənin bir sualım var. Sən bu ürəyə sahib olmaq istəyirsən. Sən belə yaşamaq istəyirsən. Sən Allah kimi düşüncədə, onunla həmrəy, əməkdaş və onunla bir yerdə yaşamaq istəyirsənsə və özünü gördünsə, Tanrı sənin qabağının günahdan almasını gördünsə, çıx tövbə elədiyinə ki, yarım məni bağışla və mümkün olmayan şeyi sən edə bilərsən, mənə sən öz ürəyindən ver. Mən də kozdur yox, mən də mərhəmətlə yaşayayım. Əziz bacı qardaşlarım, mən sizi tövbəyə çağırıram. Və dua edirəm ki, qoy Rəbb ürəklərimizə toxunsun, həqiqi iman həyatı yaşayaq. Bunu da deyim ki, bacı qardaş arasında incilik olar. İnsanıq da, kimsə kimi ilə danışmaq, əşi insanıq da. Allah bunları başa düşür, o bilir ki, biz günahlı təbiətdə yaşayırıq. Amma elə sərhədlər var ki, onu keçmək olmaz. Ayıbı, günahı heç açsan açmaq olmaz. Amin. Bu vaaz bir daha demək istəyirəm. Kimə toxundusa, kimə təsir etdisə, mən o insanları tövbəyə çağırıram. Gəlin. Gəlin tövbə edin, İsa Məsihin ürəyini alın. Siz də Davud kimi Allahın ürəyicə olan oğul və övlad olun. Məsih İsa'nın adı ilə bu şey üçün mən də dua edirəm. Amin.